Əvvəlcə $\text{CO}_2$ molekulunun quruluşuna baxdıq və mən iki rezonans quruluşu çəkdim. Deməli, solda ola rezonans quruluşu və sağda ola rezonans quruluşu. Və bəzi insanlar mənimlə razılaşmırlar və tədidlər ki, bu $\text{CO}_2$ nöqtə quruluşu deyil. $\text{CO}_2$ nöqtə quruluşunda solda oksigenlə 2 qat rabitədə olan kükürt və o oksigenin üstündə 2 cüt sərbəst elektron var və sağdakı oksigenlə kükürt arasında 2 qat rabitə və o oksigenin də 2 cüt sərbəst elektron var. Və sonra fükürdün üzərində sərbəst elektron cütü var. Deməli bu nöqtə quruluşunun üstünlüyü budur ki, hər hansı formal yük yoxdur. Yəni fükürdün formal yükü 0-dır və hər iki oksigendəki formal yük 0-dır və deməli bu düzgün nöqtə quruluşudur. Bu nöqtə quruluşunda səhv olan bir şey yoxdur. Düzdür. Əgər fükürdə baxsaq, fükürdün ətrafındakı elektronlarını sayaq. Burada 2 və 4, 6, 8 və sonra 10 Yəni kükürdün ətrafında 8-dən çox elektron var. Yəni kükürdün genişlənmiş valens təbəqəsi var. Deməli, bu genişlənmişdir. Bunun ətrafında 8-dən çox elektron var və bu kükürdün dövrü cədvəlindəki yerinə görə ola biləcək bir şeydir. Kükürd 3-cü dövrdədir. Deməli, bəzi də orbitaları var. Yəni kükürdün ətrafında 8-dən çox elektron ola bilər. Yəni bu mümkündür. Deməli, bu düzgün nöqtə quruluşu olmalıdır. Əgər yuxarı qaysaq və bu rezonans quruluşlarından birinə baxsaq, sağdakını götürəcəm. Formal yük var. Adətən məqsədimiz formal yükü azaltmaqdır. Əgər burdakı bu kükürdə baxsak və elektronları saysaq 2 4 6 və sonra əlavə 2 ümumilikdə 8 ədəd var. Yəni kükürdün ətrafında elektron aktivi var. Deməli bu rezonans quruluşu üçün elektron aktivi var. Amma formal yük də var. Aşağıda burada genişlənmiş valens təbəqəsi var amma sıfır formal yük var. Deməni, tütür dioksidin hansı versiyası doğrudur? Deməli, mənim fikrimcə ikisi də düzdür. Çünki birinci versiyada iki rezonans quruluşunu çəkəndə mötərizə və digər hər şeyə qoyanda deyirik ki, əsl quruluş iki rezonans quruluşun hibrididir. Yəni tütür dioksid belə görünmür, belə görünmür. Bu rezonans quruluşların hibridi kimi görünür. Deməli, sadəcə rabitələr haqqında düşünsək və burada rabitələrə çəkək Kükürdün oksigenlə rabitəsi. Sola baxsaq, burada başqa rəngdən istifadə etdim. Kükürdün və oksigen arasındadır 2qat rabitə var. Sağda burada ancaq 1qat rabitə var. Deməli bu iki rezans quruluşunun hibridi deyək ki, əgər bu rabitə 1qat rabitə ilə 2qat rabitə arasındadırsa, deməli bura bu şəkildə qırıq xətt qoyacağam. Və sağda kükürdün və oksigen arasındakı rabitə sağa baxaq. Burada fərqli rəngdən istifadə etdim yaşın edəcəm. Burada bir qat rabitə var və burada iki qat rabitə var. Deməli, əgər qırmızı xətt qoysam, bu rabitə bir qat rabitə ilə iki qat rabitə arasındadır. Yəni bu şəkildə. Və təcrübə olaraq hər iki kükürd oksigen rabitəsinin uzunluğu eynidir. Və bu hibridin bizə göstərdiyidir. Və hibrid bizə kükürdlə oksigen arasındakı rabitələrin eyni uzunluqda olduğunu göstərir. Deməli, mənim fikrimcə kükürd dioksidi bu iki rezonans quruluşu ilə göstərmək düzgündür. Və Bir neçə ümumi kimya dərsliklərinə baxdım və əslində onların çoxu buna cavab olaraq verir. Yəni onların bəziləri buna cavab olaraq verir. Və fikrimcə onların hər ikisi düzdür. Bəzən bunun kimi bir şeyi eləməyin ən yaxşı yolunu düşünə bilmək üçün kvant hesablamalarına istifadə edə bilərsiniz. Və bu sadəcə danışdığımız üçün həttən artıq mürəkkəbdir. Hər ikisi sizə kükürd dioksidinin formasını deyir. Hər ikisi kükürdün ətrafındakı əyrilmiş həndəsəni verir və deməli müəllimdən aslı olaraq bunu dəyişə bilərik. Bəzi müəllimlər formanın yükü azaltma haqqında çox istidirlər və deməli sizdən bu versiyanı çəkməyinizi gözləyə bilərlər. Halbuki başqa müəllimlər rezonans quruluşlarının çəkilməsinə və rezonans hibrid fikri ilə razıdırlar. Yəni müəllimləriniz sizdən nə istəyirlərsə onu edin. Amma mənim fikrimcə ikisi də düzdür və əsrində bunu bu qədər müzakirə etməyə dəyməz.